Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə asan hazırlanması ilə sevimlinizə çevriləcək və bir o qədər də cibinizə uyğun, çox dadlı bir yemək resepti bölüşəcəyəm. Vaxtınız az olduğu günlərdə və ya vaxtınıza qənaət etmək istədiyiniz zaman doyumlu bir yemək axtarışındasınızsa, reseptimiz sizin bütün istəklərinizi qarşılayacaq tez və rahat hazırlanan bu resepti tələbələr də çox bəyənəcək. İndi isə keçək hazırlanma qaydasına. 8 ədəd kartof və 3 ədəd baş soğanını soyuruq. Soyulmuş kartof və soğanları yuduqdan sonra et maşınından keçiririk. 2 qat tənzifdən və ya əlinizlə suyunu sıxıb çıxarırıq. Sonra isə digər bir qaba 8 ədəd yumurta əlavə edib yaxşıca çırpırıq. Daha çırptığımız yumurtaları kütlənin üzərinə əlavə edirik. Duz, istiotu da zövqə görə əlavə edib çalırıq. Sonra isə bişirəcəyimiz tavanı biraz qızdırırıq və içərinə bitki yağı əlavə edirik. Hazırlanmış kütləni onun üstünə əlavə edib bərabər qalınlıqda yayırıq. Və sonra qapağını örtürük. Bir üzü bişdikdən sonra isə ikinci üzünə çevirib Onu da yaxşıca qızartırıq. Hər iki tərəfi qızarana qədər bişiririk. Artıq yeməyimiz hazırdır. Əziz dostlar, siz də hazırlayın. Əminəm ki, çox bəyənəcəksiniz. Bu günlük də bu qədər. Videonu bəyəndinizsə, bəyəni düyməsini basmağı və kanalıma abunə olaraq dəstəyinizi əsirgəməyin. Sağ olun, sağlamlıqla qalın. Hələlik.